Anama zəng eləyəndə ilk sözüm, oradan ilk telefon zəngim, ilk sözüm o oldu ki, ana, məni bağışla. Ümumiyyətlə, ailəmdən, elə əlhəmdən də ilk telefonda ağladım. İlk və son dəfə ilk telefonda ağladım mən. Onda da anam mənə dedi ki, orada bizim nəzarətçi qadınlar var idi. Onlar da eşidirdilər danışığımızı. Anam dedi ki, ağlama, sən kişinin başına iş gələr də, mən həmişə deməmişəm, Fədaya mənim oğlumdur, hə, bəs ağlama da kişinin başına iş gələr. Sonra nəsə Əlhəmlə danışdım, Əlhəm də dedi ki, mama ağlama da, istəyirsən mən çox narahat olum, ağlama. Həmən o nəzarətçi xanım da mənə dedi ki, sənin nə gözəl ailən var, gör necə sənə ürək-dirək verib qarşılayırlar da. Hə, elə o sözlərlə də mən ağlamağı artıq tutardım. Yəni, ağlayırdım xəlvəti, yorğanımın altında, məsəl üçün belə yatanda, eləyəndə, yəni dolanda. Ümumiyyətlə, mən adam içində, yəni kiminsə qarşısında ağlamağı sevmirəm, həmişə çalışıram ki, ağlamayım. Amma qadınıq, biz ağlamaq oluraq gəlir. Sənin ailən səni, belə deyək, mən bacılarına buradan, İlahi xanımı daha çox gördük tanında, İlahiyə buradan səslənirəm, həqiqətən, halal olsun, əsr bacıdır. Anan, oğlun həqiqətən dağ kimi dayandılar. Nəinki dayandılar? O bir ana telefonda hər şeyə rəğmən, qızım ağlama, adamın başına iş gələr. Bunu demək bilirsən nə deməkdir? Bəli, həqiqətən də o... Anam, biz dörd bacı olmuşuq. Anam məni həmişə oğlan kimi böyüdübdür. Elə bəlkə də ona görə taleyim də elə belə gedir. Biraz qadın kimi yaşamıram da yəni. Anam ona görə dedi ki, həmişə demirdim, sən mənim oğlumsan, kişinin başına iş gələr. Amma hansı ki, anamın özü yaş gözündən gedirmiş. Əlbəttə. Məsəl üçün, telefonu Əlhəmə verəndən sonra, o biri bacıma verəndən sonra, onun ürəyi də xarab olub, şey ilə. Amma o telefonda mənlə belə möhkəm danışdı. Özünü möhkəm tutaraq da danışdı. Elə Əlhəm də, bacılarım da. Mən həqiqətən buradan ailəmə, onsuz da mənim canım onlara qurban olsun. Onlara mən borçluyam. Ona görə ki, heç bu hadisə olmamışdan da həmişə mənim fikrim olub ki, yəni biz ümumiyyətlə möhkəm ailə olmuşuq bir-birimizə, belə necə deyim, bağlıyıq da. Birimizin bir başımızdan tükəsliyi olsa, tez hamımızı yığışacaq onlara, belə. Yəni mən bilmirəm, söz tapmıram da onların qarşısında ki, necə deyim ki, mənim bu hərəkətimi onlar necə qarşıladılar və mənə böyük dəstək oldular. Hər həftə o kürdəxanının yollarında süründülər. Necə, necə, bir deyək, necə? Hər həftə... Həftədə bir dəfə görüşdü də, hər həftə Kürdəxanın yollarında onlar süründülər. Yəni ki, həqiqətən o sürünmək idi də hər həftə. Əlbəttə, çox çətindir. İki il hər həftə bir zandalıcan gəlib getmək. Valla, orada Allah hamısının qapılarını açsın.